Bir bəndəni qəbrə qoyanda, bir insanı qəbrə qoyanda cəmaat dağılışıb gedir. Hamı üz çevirib gedir. Göydən nida gəlir, Allahdan nida gəlir ki, mənim bəndəm gördün necə vəfasızdılar. Bunlara görə mənə çox günah elədin, gördün necə səni tənha qəbirdə qoyub çıxıb gedirlər. Görsən bir sən qaldın, bir mən. Ondan sonra deyir ki, amma narahat olma, öz Allahlığıma and olsun. Səni elə nə vaziş eləyəcəm bu gecə, tək qalmışsan. Səni elə qarşılayacam ki, aləm heyrətə gələcək. Qiyamət gününə qədər sənlə həmsöhbətəm. Bərzəxtdə mənlənsən, heç narahat olma. Baxma ki, sən vəfasızsan, sən bəndəlikdən üz çevirdin, mən Allahlığımdan əl çəkən deyiləm. Allaha təşəkkür edirəm, hamınızın adından deyirəm.